Bugün Müsavat Partiyası Mərkəzi İcra Aparatının rəhbəri Gülağa Aslanlı, eləcə də Müsavat Başqanının müavini Səxavət Soltanlı, Fərəc Kərimli və Razim Əmraslanlı Bakı Şəhər Baş Polis İdarəsində olublar. Bu barədə Gülağa Aslanlı sosial şəbəkədə məlumat paylaşıb. O bildirib ki, idarədə onlara noyabrın 12-sində paytaxtda hər hansı bir aksiya keçirəcəkləri təqdirdə məsuliyyətə cəlb olunacaqları barədə xəbərdarlıq edilib. Qeyd edək ki, Müsavat Partiyası noyabrın 12-sində Bakı Şəhər İcra Hakimiyyətinin binasının qarşısında piket keçirmək barədə qərar qəbul edib və bununla bağlı quruma müraciət edib. Bakı Şəhər İcra Hakimiyyəti piketə razılıq verməyib. Ancaq partiyadan noyabrın 12-si saat 15:00-da icazəsiz aksiya keçirəcəkləri bildirilib. Bakı Dövlət Universitetinin Tələbə Həmkarlar İttifaqı Komitəsi 3 rəngin kölgəsində adlı fleşmob həyata keçirib. Qurum 23 mindən çox universitet tələbəsinin diqqətini 9 noyabr Dövlət Bayrağı gününə çəkmək və gənclərin vətənpərvərliyi ruhunda tərbiyə olunmasına dəstək vermək məqsədi ilə belə bir addım atıb. Bakı Dövlət Universitetinin Tələbə Həmkarlar İttifaqı Komitəsinin sədri Nihad Allahyarlı 3 mindən çox tələbənin bu prosesə cəlb edildiyini, simvolik olaraq 3 rəngin könüllüsü adlı könüllü heyət formalaşdırıldığını deyib. Fleşmob çərçivəsində universitetin 2000-dən çox pəncərəsindən dövlət bayrağı asılıb və proses davam etməkdədir. Həmçinin rəsm klubunun fəalları 500-dən çox gəncin üzünə Azərbaycan bayrağı çəkərək fleşmoba dəstək veriblər. Fleşmob bayraq yürüşü ilə yekunlaşıb. Mənimsəmədə təqsirləndirilən məktəb direktoru Səxavət Məmmədovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Laçın rayon məhkəməsində keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Məmmədov 4000 manat cərimələnib. Onun barəsində heç yerə getməməklə bağlı qəti imkan tədbiri seçilib. Hökmlə razılaşmayan təqsirləndirilən şəxs apellyasiya şikayəti verib. Şirvan apellyasiya məhkəməsində onun barəsində hökm dəyişdirilmədən saxlanılıb. Qeyd edək ki, Məmmədov Laçın rayon 37 saylı məktəbin direktoru olub. O, direktor olduğu dövrdə ümumilikdə 8000 manatdan çox məbləği vəzifəsindən istifadə edərək mənimsəyib. İstintaq və məhkəmə dövründə o, dəymiş ziyanı ödəyib. Rusiya Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə bağlı vasitəçilik səylərində aktiv rol oynamağa davam edir. Dağlıq Qarabağ münaqişəsi tərəflərinə yardım etmək Rusiya xarici siyasətinin prioritetlərinə daxildir və bu Rusiya prezidentinin diqqət mərkəzindədir. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin bu ölkənin Xarici İşlər Naziri Sergey Lavrovun Ermənistana rəsmi səfəri öncəsi yaydığı məlumatda bildirilib. Məlumatda daha sonra qeyd edilir. Əminik ki, münaqişənin nizamlanması istisnasız olaraq siyasi diplomatik vasitələrlə tərəflər arasında dialoq yolu ilə həyata keçirilməlidir. Güman edirik ki, siyasi iradə olduğu təqdirdə diplomatik səylər gec-tez irəli getməyə və kompromisə gəlməyə imkan verəcək. Öz tərəfimizdən Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasına ATƏT-in Minsk qrupunun həmsədrlərinin tərkibində olduğu kimi, həm də Azərbaycan və Ermənistanla sıx münasibətlər nəzərə almaqla yardım edəcəyik, deyə məlumatda bildirilir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının Axstafa rayon təşkilatının fəalı Arzuman Qurbanov saxlanılıb. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyasının məlumatında deyilir. Qurbanov noyabrın 8-də Sınıq Körpü sərhəd məntəqəsində saxlanılıb və əvvəlcə Qazax rayon polis şöbəsinə aparılıb. Oradan onu Daxili İşlər Nazirliyinin mütəşəkkil cinayətkarlığa qarşı mübarizə baş idarəsinə aparıblar. Çox güman ki, ona qarşı saxta cinayət işi açılacaq. Bir müddət əvvəl Azərbaycan Xalq Cəbhəsi Partiyasının Nizami rayon təşkilatının sədri Paşa Umudova qarşı olduğu kimi, hamı rejimdən siyasi məhbusların azad edilməsini tələb etdiyi halda Azərbaycanda onların sayı artır deyə öz növbəsində Azərbaycan Xalq Cəbhəsi Partiyası lideri Əli Kərimli öz Facebook səhifəsində yazıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasından qeyd ediblər ki, Qurbanov da Umudov kimi keçmiş polis əməkdaşıdır. Görünür, hakimiyyət polis əməkdaşlarının Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvü olmasını qəbul edə bilmir. Məhz bu səbəbdən də onları cəzalandırır deyə partiyadan bildiriblər. Rəsmi orqanlarsa hələlik Qurbanovun saxlanılması ilə bağlı heç bir şərh verməyib.